Bəstəkarların bir çoxları özlərini peşəkar, qeyrilərini isə həvəskar hesab edirlər və bununla ortaya bir ziddiyyət çıxır. Bugün biz bu ziddiyyət barəsində, yəni peşəkar və qeyri-professional musiqi, mahnı, melodiya barəsində söhbət edəcəyik. Bəzən deyirlər, ara mahnıları, bəstəkar mahnıları, xan mahnıları. Yəni, ara mahnıları 100 il bundan qabaq olub. Amma bu günə hansılar gəlib? Ənənib gəlib, seçilib gəlib, süzülüb gəlib. Necə deyərlər, öz sambalı ilə, öz çəkisi ilə, öz təsir qüvvəsi ilə, təsir gücü ilə gəlib çıxıb. 10-cu, 20-ci illərin mahnıları vardı ki, indi mən o biraz məşğulam deyim o məsələ ilə, məsələn, Kamış Bağa girdi gəl. Məsələn, Palçı Qız. Məsələn, mənim töyüğüm Çilidir. Varıdır bunlar. Bu günə gəlib çıxmayıb. Yəni, mən belə güman eləyirəm ki, bu gündə bizim belə kəskin qoyduğumuz məsələnin həvəsə bir neçə ildən sonra, elə mahnılar vardı, laf elə dünən sıra qalın, 10 il, 15 il bundan qabaq. Toyları almışlar ağzına, indi çalınıb oxumur. Yəni, yaddan çıxır. Hər şey öz yerinə qoyulur. Yəni, bəli. Bunlar hamısı zamanı süzgəcindən keçəcək. Yəni, bu qədər də belə əsəbləşməyə mənə ehtiyac duymuram. Təşəkkür edək. Və təbii ki, müəyyən o, yaxşı ki, deyək ki, bir senzura demək biraz düz çıxmazdı. Yəni, bir nəzarət olsaydı, yəni, doğrudan da çox şit mahnılar var, hədsiz şit mahnılar var. Bir gün gül nəzarət olsaydı, bir kimsə nəzarət eləsəydi, bu şit mahnılar ortalığa yaxşı mahnılar.